Artıq 43 gündür ki, Şal Açın Xankəndi yolu azərbaycanlı fəalların dəyanətinə şahidlik eləyir. Təkcə bu yolmu, bu iradəni, dözümü, əzmi bütün dünya görür. Azərbaycan öz torpaqlarına sahib çıxdığı kimi ekologiyasına da, təbii sərvətinə də sahib çıxır. Bu dəqiqələrdə aksiyanın necə keçməsi bizə də maraqlıdır. Əməkdaşımız Elnur Tofiq birbaşa bağlantıda bizə xəbər verəcək. Salam Elnur, buyurun, söz sizdədir. Salam əfsanə, axşamınız xeyirli olsun. Bəli, artıq 43 gündə başa çatmaq üzrədir ki, Laçından Xankəndinə gedən yolun Şuşadan keçən hissəsində mənzərə dəyişmir. Yolun hər iki istiqamətində mənim dayandığım Laçın və onun əks Xankəndi istiqamətində aksiya iştirakçıları şüarlar səsləndirirlər. Ərazilərimizə törədilən ekoloji terrorun mütləq şəkildə dayandırılmasını tələb edirlər. Hazırda kadrlardan da görürsüz, yəni bu mənzərə 24 saat bu cürdür. Yolun hər iki istiqamətində ekofəallar, vətəndaş cəmiyyəti könüllüləri, QT nümayəndələri, ümumiyyətlə Azərbaycan gəncliyi burada ərazilərimizdəki təbii sərvətlərimizə sahib çıxmaqla onun dağıdılmasının, qarət edilməsinin və məhv edilməsinin mütləq şəkildə dayandırılmasını tələb edirlər. Ümumiyyətlə, aksiya dinç xarakter daşıdığından hər gün olduğu kimi bu gündə aksiyaların keçirildiyi ərazidən avtomobillərin hərəkətini müşahidə etdik. Ümumilikdə bu saata qədər 61 avtomobil fərqli saatlarda fərqli istiqamətlərə hərəkət etdi. Həmin avtomobillərdən onu Beynəlxalq Qızıl Xaç Təşkilatının avtomobilləridir ki, səhər saatlarında Xankəndindən Laçın istiqamətinə hərəkət etdi və onların içərisində erməni əsirli vətəndaşlar da var idi. Yalnız günün ikinci yarısında onlar geri dönərkən həmin vətəndaşlar avtomobillərin içərisində yox idi. Yerdə qalan 51 avtomobil isə ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə məxsus təminat, təchizat, minik avtomobillərdə. Ümumiyyətlə, avtomobillərlə bağlı sizə məlumat verim ki, yəni Beynəlxalq Qızıl Xaç Təşkilatının avtomobilləri əsasən mülkü insanların belə deyək Xankəndindən Laçın istiqamətinə aparılmasını təmin edir. Yəni bunun biz şahidi olduq və geri dönərkən Xankəndindəki xəstəxana üçün tibbi lavazimat, dərman preparatları gətirirlər. Bunların da şahidi olmuşuq. Ümumiyyətlə yerdə qalan Rusiya sülh məramlı kontingentinə məxsus avtomobillər isə humanitar məqsədlərlə buradan keçir. Yəni onu da bildirim ki, onların da bir məsuliyyət zonası var, xidmət apardıqları ərazi var və onların da şəxsi heyəti var. Məsələ şəxsi heyətinin təminatını, təchizatını təmin etmək məqsədi ilə bu avtomobillər buradan hərəkət edir. Amma ötən həftə məsələ Rusiya sülh məramlı kontingentinə məxsus avtomobillərin içərisində elə bax bu dayandığımız yerdə, yəni aksiyalardan öncə Ermənistana getmiş və orada idman yarışlarında iştirak etmiş ümumilikdə 26 nəfərin geri döndüyünü biz gördük və lentə aldıq. Elə siz tamaşaçılarımız da gördünüz bunu. Yəni onların da keçidiyi zamanı burada heç bir maniya olmadı. Aksiya iştirakçıları bütün avtomobillərin keçidinə şərait yaradır. Yetər ki, bu avtomobillər humanitar məqsədli olsun. Amma artıq 43 gündür ki, aksiya iştirakçılarının tələbləri hələ də yerinə yetirilməmiş qalır. Amma bununla paralel olaraq həm də bu yoldan artıq qanunsuz yüklərin daşınması da dayandırılıb elə aksiya iştirakçılarının sayəsində. Ümumiyyətlə, yəni bu yoldan silahlar daşınmır, ərazilərimizdə olan təbii sərvətlərimiz talanıb aparılmır. Yəni bilirsiniz ki, daha öncə, bu aksiyalardan öncə bu faktlar mövcud idi, var idi. Yəni belə deyək, həm təbii yataqlarımız məhv edilirdi, həm də Kəlbəcər ərazisində aşkarlanmış minalı sahə vardı ki, orada Rusiya-Türkiyə monitor qrupu da dəvət olundu, ora baxıldı və o minalı sahədə aşkarlanan minaların hamısı Ermənistan istehsalı və bu 44 günlük vətən müharibəsindən sonra istehsal olmuş, 2001-ci ildə istehsal olunmuş minalardı. Bu da onu deməyə əsas verir ki, əgər nəzərə alsaq ki, həmin ərazilərə, yəni o istiqamətə yol bir dənə Laçın Xankəndi yoludur. Yəni, bu da onu deməyə əsas verir ki, yəni bu minalar da məhz, bax, bu indi hazırda aksiyaların keçirildiyi ərazidən aparılıbdır. Və elə efirdən bir şeyi göstərmək istəyirəm. İlşad, əks tərəfi göstər, Laçın istiqamətini göstər. Bax, görürsünüz, Rusiya sülh məramlı kontingentinə məxsus daha iki avtomobil bura yaxınlaşır. Və yəni bu saatə qədər mən demişdim ki, 61 avtomobil yoldan
keçibdir. Yəni bu iki avtomobili də ona əlavə eləsək, yəni bu saata qədər ümumilikdə 63 avtomobil bu yoldan keçmiş olacaq. Yəni avtomobillərin hərəkəti bu gün də intensiv oldu. Bu saata olan xəbərlər bunlar idi. Bizdən hələlik bu qədər, sözü yenidən sizə buraxırıq. Əfsanə. Çox sağ olun, təşəkkür edirik Elnur. Bir daha nəzərinizə çatdıraq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Elnur Tofiq idi və o bizə Şuşa-Laçın Xankəndi yolunda azərbaycanlı ekofəalların keçirdiyi aksiya ilə bağlı ətraflı məlumatları təqdim edirdi.